Bismillahir Rahmanir Rahim. Salam əziz və hörmətli tamaşaçılar. Keçən verlişlərimizdə olduğu kimi, bu günkü verlişimizin də mövzusu namazın fərdi və ictimai təsirləridir. Verlişimizin qonağı isə ilahiyyat elmləri namizəd Cəbrail Əbiyevdir. Cəbrail müəllim, verlişimizə xoş gəlmisiniz. Çox sağ olun, Allah razı olsun. Hörmətli tamaşaçılar, qısa bir fasiləmiz var, bizdən ayrılmayın. <laughs> oh Aziz tamaşaçılar, mən sizləri yenidən salamlayıram və Cəbran müəllimindən xahiş edirik ki, keçən verilişdə yarımçıq qalmış mövzunu davam etdirsinlər. Hə. Bismillahir-Rahmanir-Rahim. Mən aziz izhnətli tamaşaçılarımızı salamlayıram, hər vaxtınız xeyr olsun deyirəm. Namazın fərdi təsirlərindən danışırdıq namazın fərdi təsirlərindən biri də bunlarla ibarətdir ki, namaz insanı camaala doğru aparır, camaala tə yaxınlaşdırır. Bilirsiniz, namazda bəzi işlər var ki, namaz ümumiyyətlə təkrarı olan işlərdir. Təkrar olunur. Hər gün 5 vaxtı təkrar olunur. Namazda bütün ibarətlər demək olar, təkrar olunur təkrar özü pis bir şey deyildir. Bəzən deyirlər məsələn namaz təkrardır. Təkrar elə də pis bir şey deyildir. Biz baxsaq namaz insanın tərəqqi nərdivanıdır. Tərəqqi etməsi üçün, camala doğru irəliləməsi üçün, mənəvi yataq doğru, ucalığa doğru getməsi üçün bir nərdivandır. Nərdivan biz nərdivandan həsan istifadə edirik. Bir hündürliyə çıxmaq istədiyimiz zaman və namaz da nərdivana bənzəyir. E, ola bilər zahirdə namaz təkrardır. Namazın işləri təkrardır. Biz həm surəsin, İxlas surəsin, təşəhhdü, namazın bütün işlərini hər gün neçə dəfə təkrarlay edirik. Amma bu təkrarın mənası elə bu deyil ki, zahirdə təkrarı bir işdir. Bəziləri deyir ki, nədir bu? İnsanlar təkrar bir işi gündə neçə dəfə edirlər bəlkə bu insanın ucalığa doğru getməsi üçün lazım olan bir şeydir. Necə nərdivandan insan e, istifadə etdikdə təkrar işləri görür. Bir ayağını atır, sonra o bir ayağını atır, sonra o bir ayağını atır. Yəni təkrar işləri görür. Amma o nərdivanda o pillə nərdivanın pillələrinin üzərində təkrar işləri, addımları ata-ata o məqsədinə çatır o hündürlüyə əlçəy etmək istəyirdi çatır. E, namaz bənzəyir, elə buna kimi məsələn biz bir quyu qazmaq istəyirik e, su məqsədilə, su tapmaq üçün quyu qazırıq. Quyu qazarsan, çülünc vururuq, çülüncdən istifadə edirik. Və e, təbii ki, bir çülünc vurmaqla quyudan biz su e, tapmırıq. Bəlkə cərayi neçə dəfələr çülünc vuraq, işimizi çülünc vurmağımızı təkrarlaydıq, bəlkə axırda suya çataq, su əldə etmiş olaq, məqsədimizə çatmış olaq. E, namaz da bənzəyir buna, külünc vurmağa. Hər dəfə külünc vurduqca insan məqsədə yaxınlaşır. Hər dəfə vurduğu külünc insanı bir o qədər məqsədə yaxınlaşdırır. İş təkrar olmasına baxmayaraq, zahirdə təkrardır, amma həqiqətdə insanı məqsədə yaxınlaşdırır. Ruhun qidası kimi də adlandırsan. Bəli, ruhun qidası kimi də adlandıracağıq. İnsanın ruhunu ucalığa doğru aparır namaz. Zahidə təkrar da olsa mənəvi uçuşdur. Bəli. Mənəviyyata doğru olan uçuşdur namaz. Çünki cəmiyyətdə çox şeylər var ki, insana ruhunda təsir qoyur və ruhu bir növ qoymur inkişaf etməyə. Bəli. Bir növələ bir ruhu salır bir qəfəsə. Qəfəsdənsə quş qalır inkişaf eləmir, sıxılır. Ruh da ona bənzərcək qavr qəfəsin içində. Bu problemlər onu örtür. Qoymun inkişaf eləməyə. Hə. Namaz qıldıqca insan 5 vaxt hər gün namaz qıldıqca elə bir bir növ o pərdələr gedir. Ruh yavaş-yavaş qalxır lazım olan dərəcəsinə. Hə. Kamil ruha çevrilir dinlər. Hə. Namaz təkrar bir əməldə olsa görürük, e, bu təkrar özü e, tərbiyəvi amildir. İnsanı tərbiyə eləyir insanda bəzi e, müsbət təsirləri, çoxlu müsbət təsirlər qoyur, insanı ucalığa doğru aparır. Biz elə e, həyatımıza baxdıqda görürük, çox təkrarlı işlər görürük həyatımızda. Səhər sürüb işə getməyimiz, axşam evə gəlməyimiz. Bunlar hamısı təkrar işlərdir. Deməli, təkrar olan işlər elə də pis deyil, pisliklər deyil. Çox işlər var, biz təkrarlayırıq, amma lazımdır. Bizə lazımlı bir məsələdir. Bizim səhər durub işə getməyimiz lazımdır ailəmizin e, həyatını yaşayışını təmin etmək üçün iqtisadi cəhətdən. Lazımdır gərək edək təməllik səhlənçarlığı etməyək. Deyək dünən getmişdim bazara, bu gün artıq getməyim. Dünən işə getmişdim, bu gün artıq getməyim. Heç vaxt belə etmirik biz maddi işlərimizdə. Bəli. Namaz da mənəvi işdir. E, təkrar olsa belə, təkrar olmağı e, insanı ucalığa doğru aparır. Ya san bir il namaz qıldım day bəsdir. Day mən mənəviyyata çatmışam, belə deyil. Gərək daim təcrar ola. Hı. İnsan belə bir varlıqdır ki, yaddan çıxarır, unudur. Gərək daim Allahı yad edə. İnsanın cisminin məsəl istirahəti mənim. İnsanın hər gün istirahət etməsi onun cismini qıvraq olmaz. İstədiyi məsəl məqsədinə gedib çata bilməz. Bu da bir növ təkrara oxşuyur da. Mənim. Və hər gün insan yatmalı da istirahət etməlidir, dincəlməlidir. Ancaq bu insanın cisminin tərəqqisi üçün, inkişafı üçün insana lazım olan amil olduğundan, gələy innsan bu işi görsün. Hə. Namaz da bir növ insanın ruhunun Ruhun tərəqqisidir. Təkrər tərəqqisi olsa da bu insanın ruhu üçün lazımdır. Hə. Namazın ə, təsirlərindən biri də müsbət təsirlərindən biri də bundan ibarətdir ki, namaz insanın düşmənlərini, insana ziyan, zərər verəcək ə, verən düşmənlərini insandan uzaqlaşdırır bölüşsüz. İnsanın e, bəşəri oğlunun e, bu həyatda düşmənləri vardır. İnsanı e, hidayət yolundan, Allah'a doğru e, gedən yoldan uzaqlaşdıran düşmənləri vardır. E, keçən bəslərimizdə səhv etməsəm işarət etmişdik. E, o düşmənlərindən bir insanın and içmiş düşmənlərindən biri insandır. Şeytandır ki, insanın düşmənidir, and içmiş düşmənidir. İnsanı istəmir Allah bəndə bəndəsi olsun, Allah bəndətiliyi etsin. İnsanın düşmənlərindən biri də insanın daxili düşmənidir. Bilirsiniz, insanın xarici və daxili düşmənləri var. Xarici düşməni şeytandır və ya xod Allah Quranında burduğu kimi şeytan sifət insanlardır. Bəzi insanlar var ki, şeytan deyillər, amma insandırlar, amma şeytan sifətlərlər. O qədər şeytana qulaq asıblar, şeytanla ünsiyyətdə olublar, artıq şeytanın sifətlərini özlərində toplayıblar. Şeytan sifət olublar şeytanlaşıblar. Onlar da insanın düşmənləridir. Amma insanın xarici bir daxili bir düşməni də vardır. İnsanın daxili düşməni əgər ə, yaşıl işıq yandırmasa, heç vaxt xarici düşmənlər insana qələbə çala bilməz. Elə hər bir ə, yerdə budur. Əgər düşmən istəyirsə, çiməsə qələbə çalsın, gərək daxildə öz adamı olsun. Bəli. Hər bir ölkənin daxilində öz adamı olsun. Eləcə də insanın daxili düşməni də vardır. Xarici düşmən istəyirsə, şeytan istəyirsə insana qələbə çalsın, daxili düşmənlə razılaşmalıdır. Daxili düşmən yaşılışğı yandırmasa, xarici düşmən heç vaxt insana qələbə çala bilməz. İnsanın daxili düşməni insanın nəfsidir. Peyğəmbərə (ə.s.) buyurur: "Əda'u vikə nəfsukə ləti beyne cəmbek. Sənin ən böyük düşmənin sənin nəfsindir." Ki, insanın daxilindədir. Nəfsidir. İnsanın nəfsani istəkləridir. Ki, i̇nsanın böyük düşmənidir. Bilirsiniz, bir dəfə insanlar məharibədən, qallı məharibədən qayıtmışdılar. Peyğəmbər onlara buyurdu ki, əhsan olsun, o şəxslərə ki, kiçik müharibədən qayıdılar. Soruşdular, təəccübləndilər, ya Rasulullah, biz 70 adam öldürmüşük, qan vermişük. Necə kiçik müharibədən qayıdanlar? bə məcər bundan da böyük müharibə vardır. Peyğəmbər buyurdu, bəli. Ən böyük müharibə insanın ən böyük düşməni insanın nəfsidir. İnsanın ən böyük müharibəsi insanın nəfsi ilə mübarizə müharibə etməsidir. Hə. Bu bunun dəlillərindən böyük olmağından dəlili biri budur ki, bilirsiniz, insanın qanlı müharibə etməsi müvəqqəti bir vəziyyətdir. Neçə il olur məsələn? vəqti dir. Meyyən bir müddət içində olur. Amma insanın nəfsi ilə müharibəsi insan ölənə qədər davam edir. Bəli. İnsan ölənə qədər nəfsi ilə müharibədadır. Odur böyük müharibə adlanır. Bəli, insanın daxili düşməni insanın nəfsidir və insan gərək bu daxili düşmənin qarşısında aciz olmıya, öz nəfsinə boyun əyməyə Hətta öz nəfsinə məğlub olsa, o zaman xarici düşmənlərə də artıq məğlub olmuş olur. Yəni şeytana da məğlub olmuş olur. İnsanın bundan da daha üstün bir düşməni vardır. Hətta daxili düşmənindən də, nəfsindən də üstün bir düşməni vardır. Ziyanverici bir düşməni vardır. O qəflətdir. Yəni insanın qəflətə düşməsidir. Əli Əli salam buyurur: "Əl-qəflətu əzərul əhdah." Qəflət ə insanın ən böyük düşmənlərindən, ən ziyanverici düşmənlərindəndir. Qəflətə düşmək elə kifayətdir bundan ki, nəfsə də təbəə olsun insan, şeytana da məğlub olsun insan. Qəflət çox böyük bir düşmən, çox ziyanverici bir düşməndir. Şair belə deyir: "Xabı qəflətdə içədil, neçə müddətdir ki var, bizi bir canəli çətmiş, bu qədər dərdi çar." izləri sanki çəkir narə bu dəhşətli azar ailəy sadəm salman qorusan izzətini qəflət yoxusu qəflətə qəflətə düşmək insanın ən böyük düşmənlərindəndir insana ən ziyan zərər verici düşməndir insan qəflət etdiyi zaman hər nəyin əlindən vermiş olar bütün dəyər verdiyi şeyləri əlindən vermiş olar Biz baxırıq bir e, bəşər oğlu bir insan e, qəflət etdiyi zaman dünya e, nemətləri onu aldatdığı zaman, dünyanın nazı nemətləri onu aldatdığı zaman, gözəlliklər onu aldatdığı zaman qəflətə düşür. Biz bəzən unuturuq. Allahın bəndəsi olduğumuzu unuturuq. Allahın e, bizim üçün din, Quran göndərdiyini unuturuq. Bizi nə məqsədlə yarattığını unuturuq. Biz bu dünyada necə yaşayacağımızı unuturuq. Nə formada yaşayacağımızı unuturuq. Bu dünyaya nə üçün gəldiyimizi unuturuq. Hardan gəldiyimizi unuturuq. Hara gedəcəyimizi unuturuq. Elə bilirik hər nə varsa budur. Qəflət ora qədər bizi aldadır. O zaman bir də ayrılırsan, artıq keç olur. İnsanın heç bir bütün... şəraitin məsələn gözəl misal gətmir olur məsələyə. Aynen. Yəni insan müharibədə Həyat düşmənindən sən neçə dəqiqə qəfilətəsləsin. Bir də gözün açıb görsən ki, düşmən artıq sənin evindədir. Hə. Yəni insan bu dünyadakı vəziyyətdə də buna bir növ oxşayır. Qəfilətdə insan olsa, öz düşmənindən qəfil olsa, bir də baxıb görəcək ki, axırda uxuub məhvə gedir və axirətdə də ki, cəhənnəm əzabına düşər olur. Hə. Qəfilət belə bir e, böyük bir amildir, zərər verici düşməndir insana. İnsanı aldadır. Bir də ayrılır insan bütün cavanlıq əlindən gedib, bütün fiziki gücü əlindən gedib. Artıq istəsə də qayıtsın düz yola, artıq gecdir. Artıq öz özündə belə düşüncə də yaranır ki, görəsən bundan sonra Allah məni bağışdırar? Allah məni qəbul edər görəsən bundan sonra? Bizim dinimizdə bağlı qapı yoxdur. Allahımız buyurur, hər zaman mənim bəndəm istəyirsə qayıtsın hər zaman qayıda bilər. Məyusluqla Allah təala. Məyusluq özü bir böyük günahlardandır məyus olma Allah rəhmətindən. Heç bir zaman insan gələ məyus olmıya Allahın rəhmətindən. Hər an başa düşdü sərfin gələr qayda. Bacardığı qədər gələr və amma çətin olur. Artıq o fiziki quvvəsini itirib. Artıq gözəlliklərini itirib. Artıq cavanlığın əldən verib. Bir an ayrılır artıq o zaman gec olur, çətin olur qayıdışı insanın. İnsan o da gərək qəflətə düşməsin üçün qəflətdən uzaq saxlasın. Namazın təsirlərindən biri budur, insanı düşmənlərindən uzaqlaşdırır. Zərər, ziyan verici düşmənlərindən uzaqlaşdırır namaz. İnsanı qəflətə düşməkdən saxlayır. Beş vaxt hər gün namaz qıl, Allahu yada sal. Qəflətə düşmə. Bil e, bu dünyanın sahibi var, sənin sahibin var, səni yaradan var. Səndən bir gün sənə verilən nemətlərə görə hesab sorulacaq. Soruşulacaq. Cavanlıq özü bir nemətlərdəndir ki, qiyamət günü soruşulacaq, cavanlığı harda sərf etdin? Düzdür, ömrü də soruşulacaq, ömrünu harda sərf elədin? Amma cavanlıq məxsus soruşulacaq. Elə cavanlıq ömrün bir hissəsidir. Amma cavanlıq özü də məxsus soruşulacaq ki, cavanlığını harda sərf etdin, harda keçirdin? Ə, qəflətə düşməyən insan cəhəli qəflətdən ə, özün uzaq saxlayır. Odur həyyə ala xeyir əməl. Tələsin xeyir əmələ. Namaz xeyir əməl kimi tanıtdırılıb bizə, yaxşı əməl kimi tanıtdırılıb. O qədər xeyir, ə, xeyir verici əməldir ki, insanı ən zərər verici düşmənindən uzaqlaşdırır, qəflətdən uzaqlaşdırır. Odur xeyir əməldir namaz. İnsan cəhələ qəflət etməsin cərə e, heyç vaxt qəflətə düşməsin. Cərə peyğəmbər e, bunun üçün göndərildiyini unutmasın. İmam göndərildiyini unutmasın. Öz dinini unutmasın. Əhləbeytini unutmasın. Əhləbeyt yolundan, din yolundan bir an belə uzaq düşməsin. Qəflət belə bir məsələdir ki, insanı uzaqlaşdırır bu gözəlliklərdən, bu saadat yolundan. Odur insan cərə bu məsələdə diqqətli olsun bir məsələyə işarə etmək istərdim. Bilirsiniz, namaz bir əməldir. Mömni mömmil bir, bə, bir bəndəni namaz qılan şəxsi yavaş-yavaş yəqinə tərəf aparar. Biz eşitmişük, oxumuşuq. Bizə deyiblər, Allah vardır. Bizə deyiblər, axirət aləmi vardır. Amma bizim nə qədər inamımız vardır bu məsələlərə? Görəsən, yəqin həddində bizim inamımız vardır. Yəqin etmişik bu məsələyə yəni Namaz elə bir məsələlərdəndir ki, yavaş-yavaş insanı yəqinə doğru aparır. İnsan artıq e, namaz qıldıqca yəqin edir ki, Allah vardır. Qiyamət günü vardır. Namaz insanı qəflətdən uzaqlaşdırır bu vasitə ilə. Amma görürsən, ə, şərti də bundan ibarətdir ki, maneələr qarşıya çıxmasın. Bu maneələr e, namazın təsirini itirməsin əgər mənalar qarşıya çıxsa, namaz-namaz olmasa, namaz həqiqətdə namazdan insana Allahı yad etməsə və o namaz insanı heç də qəflətdən uzaqlaştırmasın. Cəlbalı müəllim üzr istəyirik. Qısa bir fasiləmiz var. Əziz tamaşaçılar, qısa bir fasilədən sonra inşallah yenidən birlikdə olacağıq. Bizdən ayrılmayın. siz tamaşaçılar yenidən birlikdəyik. Cəbrail müəllimdən xahiş edirik ki, mövzumu davam etdirsinlər. Bəli. Namazın bir təsirinə işarət etmişdik, danışırdıq bu təsirindən ki, namaz insanın qəflətdən uzaqlaşdırır. Yəni düşmənlər, zərər verici düşmənlərindən uzaqlaşdırır ki, ən zərər verici düşməni də Əli Əleyhissalam buyurdu, insanın qəflətə düşməsidir, qəflətdə qalmasıdır. İnsan qəflət edir Allahın bəndəsi olduğunu, unutur Allahın bəndəsi olduğunu. Bir bu barədə bir hadisəni diqqətinizə çatdırmaq istərdim. Bilirsiniz, məsum imamların birinin zamanında həzrət bir yoldan bir evin kənarından keçirdi. Gördü evin içindən əyləncə səsi gəlir çif macəsuldu, bəs səs yadır və o zaman İmamın məsum İmamın oradan çeşdi çeşdi zaman evin kənizi, evin zibillərini atmaq üçün çölə çıxmışdı. İmam o kənizə üzün tutdu və belə soruşdu. Bu evin sahibi bəndədir, yoxsa azad bir insandır? Kəniz ona cavab verdi ki, necə bəndədir, necə quldur, azad bir şəxsdir. Heç də bəndə deyil, quld deyil. İman buyurdu, elə bilirəm, bu cürdür. Çünki azaddır. Bəndə olsaydı belə etməzd. Bu cür cavab verdi və yoluna davam etdi. Kəniz qayıtdıqda evə, evin sahibi e, soruşdu, kəniz gecişmişdi, bir müddət gecikdi. Dedi, gecişməyinin səbəbini soruşduqda o da e, hadisəni danışdı. Ki bəs belə bir e, şəxs soruşdu evin sahibi, azaddır ya bəndədir, quldur. Məndə dedim azad bir insandı. Dedə oza babında nə dedi? E, Dedə oza babında dedi ki, e, bilirəm belə bu çürdü. Acar bəndə olsaydı belə etməzdi. Bu cür əyləncə məclisi qurup qəflətdə qalmazdı, yaşamazdı. Bu sözü dedikdən sonra bu söz buna təsir elədi. Ayıldı bundan. Ayıldı. Elə bil buna ehtiyac var idi. Bir zəng vurulsun məni qəflət yuxusundan. Ayılsın. Və bu zaman ayıldı tez e, hərəkət etdi e, imamın dalıca cissinə amma çaxsın. Və o qədər həyəcanla çıxdı, tələsi çıxdı, ayaqqabcsını geyməyi belə unutdu. Bəli. Ayağalın e, getdi, qaça-qaça imama çatdı və imama üzün tutdu dedi ağa. Düz buyurursunuz. Mən e, bəndeyim. Bənd olmağına istəsəm də, istəməsəm də bəndeyim. Amma bəndə olduğumu unutmuşdum. Qəflətdə idim qəflətə düşmüşdüm. Siz mənim bəndə olduğumu mənə xatırlatdınız. Mən bəndə olduğumu unutduğuma xatir, qəflətdə olduğuma xatir e, bucür Allah bəyənməyən işlər görürdüm. Həyatım Allah bəyən bəyənməyən formada idi. Yaşaşımı Allah bəyənmədiyi formada qurmuşdum. Amma siz mənə bunu xatırlatdınız. Mənim bəndə olduğumu mənə xatırlatdınız və məni qəflət yuxusundan aytdız. Bu gündən mən istəyirəm e, özümü bəndəçi kimi aparım. Allahın bəndəsi kimi yaşayım. Deməli insan qəflətə düşdüyü zaman bəndə olduğunu unutdur. Və bu zaman artıq e, bütün düşmənləri, nəfs, şeytan ona qələbə çalmış olur. O da insan cərəyi qəflətə düşməkdən özün xilas edə. Qəflətdən bir iş görək ki, qəflətə düşməyə. O iş də namazdır. Ki, çox güclü bir amil də insanı qəflətdən uzaqlaşdırır, namazdır. Namaz insanı qəflətdən uzaqlaşdıra bilər. Namaz, bilirsiniz, bütün adətləri pozan bir amildir. İnsan bəzən adət eləyib bu formada yaşasın. Bir formada yaşamğa adət eləyir. Yatsın, dursun, getsin, gəlsin. Namaz adətləri pozur. Bəli insanın e, dünyada e, özü istədiyi kimi yaşayır, adət edib buna. Bu adətləri pozur deyirsən, Allahım var. Sən bəndəsən. Allahını yad etməlisən. Bu dünya müvəqqəti bir dünyadır. Özünə qayıdışdır bir növ. Özünə qayıdışdır bir növ. Amma e, gələk bucurl olmasın ki, namaz özə adət formasına çevrilsin. Bəli. Namazçı adətləri pozandır. Cərəb elə olmasın ki, namaz Bəzardət forması alsın. Biz namaz qılmağa adət edək. Adət etdiyimiz üçün namaz qılaq. Hər gün 5 dəfə, 5 vaxtdır. Əyləy duraq, bəzi cümlələri təkrarlayək. Belə olmamalıdır. Bəl. Namaz, namaz bu cür olduğu formada heç də adətləri poz pozmaz. Namaz, eee, insanı qəflətdən uzaqlaşdırmalıdır. İşi budur, təsiri budur namazın. Amma vay o günəçi namaz özü qəflətdə icra olunma. İnsan qəflətdə namaz qılaq. Namaz qılar, amma qəflətdə namaz qılar. Qəflətdə qılınan namaz haçan insanı qəflətdən çıxardar. Haçan insanı e, həqiqətə doğru aparar, ayıldar. Heç bir zaman. Odur insan cərəyə çalışa e, namazın, namazı zikr olan insanın, namazında diqqəti olan e, kimin müqabilində durduğuna, kiminlə danışdığına diqqət etəcəy bu cür olduğu formada namaz insana ə, insanı qəflətdən uzaqlaşdıracaq. Ağar bu cür olmasa, namazın namaz zikr olmasa, namaz bizi qəflətdən uzaqlaşdırmasa, o namaza bir şey verməzlər. Hə. O namaz bənziyər buna ki, ə, doktor görürsən bir şəxsə dəg dərman yazır. Amma o, o bu cədir doktorun gözünün qabağında o dərmanları alır və atır. Amma doktor getdikdən sonra haqiqətən atmamışdı, ağzında saxlamışdı. Qaytarır çölə dərmanları. Bənzəyir buna. O dərman o insana, o xəstliyə təsirin göstərməyəcək. Biz əgər namaz qılsaq, amma namazımız qəflətdə olsa, o namaz heç vaxt bizi qəflətdən ayırmayacaq. Və yaxud görürsən, bir uşağa yemək verirsən, uşaq yeməyin e, yarısından çoxunu görürsən, elə üst başına töküb dağıdır. Yeməyin az bir miqdarı o uşağın mədəsinə düşür, mədəsinə gedir. Bəzən bizim qəflətdə qıldığımız namazlar belədir. Bizi qəflətdən aldırmır heç, bir az da qəflətə salır. Bizi aldadır. Elə şeytan da bizə deyirsən namaz qılan bir bəndəsən. Sən bəndəsən, qur 5 vaxta namaz qılırsan. Bizi Allah belə bir forma ilə, amma həqiqətdə namazımız namaz deyil, qəflətdədir. Elə namaz qılmağımız özü qəflətdədir bizə aldatır bu vasitə ilə şeytan. Odur görürsüz, hər bir şəxs ki cəmiyyət arasında çox olur, cəmiyyətlə çox münasibətdə olur, o şəxs çox qəflətə düşür. Qəflət daha çox ona tərəf üz gətirir. Cəmiyyət arasında çox olan şəxs, cəmiyyətlə çox münasibətdə olan şəxs cərayi daha çox Allahı yad etsin. Namazına daha çox əhmiyyət versin, diqqət etsin. Görürük bəzən heç cəmiyyətlə o qədər də münasibətli olmayan insanlar elə gecə gündüz namaz qılırlar. Müstəhab namazlarda qılırlar, vacib namazlardan əlavə. Amma cəmiyyətlə daha çox münasibətli olan şəxslər, deyəndə heç də belə deyillər, görürük. Namazlarına belə əhmiyyət vermirlər. Şeytan bu iki dəstərin ikisini də aldatıb. Həm o birinin, həm bu birinin. Cəray insan o şəxs ki, cəmiyyətlə daha çox münasibətdədir o namazına daha çox əhəmiyyət verirsiniz. Biz baxsaq görərik, bizim dinimizdə müstəhəb namazlar var, amma gün çıxandan gün çıxan vaxtdan günorta azanına qədər heç bir müstəhəb namazımız yoxdur. Gün çıxandan günorta azanına qədər. Həl. Çünki o müddət insanın cəmiyyət arasında getdiyi vaxtdır o zaman. Cəmiyyətlə münasibətdə olduğu zamandır. Amma eləcə günorta vaxtı gəlir zöhr namazı azan verilir Allahu ekber insanı məscidə dəvət eləyir. Allahla danışığa dəvət edir. Deyir qəflətə düşsən, cəmiyyətlə münasibətli olubsan, qəflətə düşübsən, gəl qəflətini aradan apar, Allahımı yadına sal. Bəli, namaz insanın qəflətdən uzaqlaşdıran, insana ziyan və zərər verici düşmənlərindən qoruyan bir amildir. Namazın təsirlərindən biri də bundan ibarətdir ki, namaz insanı e, təkcəbbürdən, qururdan e, qurulmaqdan qorunmağı təmin edir. Diqqət etsək, Hz. Fatimə salamullah əleyhaдан peyğəmbərim digər qurşəsindən belə bir hədis varmızdır. Buyurur: "Fəcəaləllahu li-imana təthīran lakum minəş-şirk və səlatə tanzīhan lakum anil-kəbr." Bu məzmunda hadis təqribən İmam Əli əleyhissəlamdan da varmızdır. Buyurur: "Allah imanı sizin üçün bilirsən niyə qərar verirsiniz? Sizi şirkdən paçlandırmaq üçün. Və namazı bilirsiniz sizin üçün niyə vacib edib qərar verib? Namazı sizin kibirdən, təkcəbbürçülükdən, qururlanmaqdan uzaqlaşdırmaq üçün. Namaz qıldıqda insan öz alnını torpağa quyur. Allah qarşısında səcdə edir, tənzim edir. Bu insanın qürurunu aradan aparır, təkcəbbürünü aradan aparır. İmam Sadiq (ə.s.) buyurur: "Qaləllahu təbāraka və təala, innəma aqbilu s-salāta liman təwādə'a l-əzəmətī." Li buyurur, Allah belə buyurur ki, e, yalnız o namazı qəbul edir ki, Allah mənim əzəmətimə xatir qırılsın. Mənim əzəmətimin qarşısında təvazulla qılınan namazı qəbul edir. Bir şəxs Allahın əzəməti qarşısında təvazö edir, bu niyyətlə namaz qılır, Allah onun namazı qəbul edər. Deməli namazda bu təsir qoyulub ki, namaz insandan qoruru, təkcəbbürü aparır, uzaqlaşdırır. Özün bəndə olduğunu yadına salır. Bəndə olduğunu yadına salır insana. Yəni böyük bir varlığın qarşısında təzim eləyir. Mən gündə bir neçə dəfə bu da insana həmişə xatırladır ki, səndən üstün bir varlıq var ki, bütün hər şeyi qaldırdı. Mən. Qüdrət varlıq sahibi olan bir Xaliqin qarşısında təzim etmək insanı kibirdən, təkcəbdən uzaqlaşdırır. İnsan Allah'ı tanıdığı zaman ki, Allah bu qədər əzəmətə sahibdir daha artıq Allahın başqa bəndələrinə, başqa varlıqların qarşısında özünü dartmır. Bilir özü də onlar kimi bir bəndədir. Aciz, zəif bir bəndədir. Niyə özünü dartmalıdır? Nəyə qürurlanmalıdır? Nəyinə təşəbbür etməlidir? Hansı gücünün qarşısında? Hansı zorunun? Hansı qüdrətinin qarşısında? Sonsuz qüdrəti tanıyan bir bəndə heç vaxt hetsaman təşəbbür etib, təşəbbür edib qürurlanmır. Yəni bilir ki, hər şey içində var. Qüdrət, qüvvə, pul, dövlət. Bunlar hamısı böyük Xaliq tərəfindən ona verilən bir şeydir. Yəni özündə heç bir şey yoxdur. Bəli. Ona görə də daha bir yer qalmış ki, o gəlib qürurlaşsın və təkəbbür etsin. Həzrəti Süleyman peyğəmbərin hadisəsində ki, oranlarda deyir: "Hazam infədlirəbbbi. Buyuru bu mənim Allahımın mənə fəzlidir." lütfüdür bu var dövləti bu qudrəti ki mənə verib bu Allahımın mənə lütfüdür liyablu vani əşkuru əm əkfur bə məqsədi də budur ki istəyir məni imtahan etsin görsün mən bu qudrət ki mənə verib bu imkanı ki mənə verib mən bunun qarşısında şükür, şükür eləyəcəm ya küfr edəcəm nəmətin qarşısında küfran edəcəm istəyir məni imtahan etsin Allahun əleyhəssalam bir hədisdə buyurur, ə e, namaz və zəkatın xüsusiyyətlərindən buyurur və izhaban lil xuyalla anhum. Buyurur, namaz və zəkat insandan qururu aradan aparar. Təkcəbbürdən insanı uzaqlaşdırar. Beləliklə namazın təsirlərindən biri də bundan ibarət oldu ki, namaz e, insanı təkcəbbürdən uzaqlaşdırar namazın təsirlərindən biri də ə, budur ki, namaz insanı səadətə çatdırar, ə, xoşbəxtliyə çatdırar. Bilirsiniz, Bəşərovlu dünyada yaşadığı müddətdə ə, çalışdığı bundan ibarətdir ki, səadətə çatsın. Ən azı dünyada xoşbəxtliyi üzü görsün. Ümumi səadəti nəzərdə tutur, daimi səadəti nəzərdə tutur, amma ən azı da budur ki, dünyada səadət üzü görsün, xoşbəxtliyi üzü görsün. Biz e, dinə baxdığımızda görürük, namazda insanın saadəti qərar verilmişdir. Buyurur: "Qad əfləhəl müəminun", Allah Quranda buyurur. "Əlləzinəhum fi salatihim xaxişun." E, Möminlər e, e, xoşbəxt oldular, saadətə çatdılar mömin bəndələr. Möminlər kimdir? Sifətlərindən biri budur: "Əlləzinəhum fi salatihim xaxişun." O şəxslərdir ki, namazlarında xushu halındadılar sitlər müti idilər namaz qılarkən. Deməli, e, namaz qılanlar saadətə çatacaqlar, saadət üzü görəcəklər. Və xod başqa bir ayədə buyurur: Əh. "Qad aflaha man tazakka va zekarasma rabbih fasalla." Buyurur, e, xoşbəxtli üzü görürdə saadətə çatdı o şəxs ki, öz nəfsini paqlaşdırdı və Allahını yad etdi, va zekarasma rabbih, Pərvardigarını yad etdi və ondan sonra fəsəlla namaz qıldı. Bu bəndə xoşbəxt olacaq, saadətə çatacaq. Gördüyünüz kimi bildiyiniz kimi, e, namaz insanın saadətə çatdırır, e, xoşbəxtliyə çatdıran amildir. Biz baxsaq ümumiyyətlə e, bu saydığımız təsirlərdən e, görərik ki, bu namaz özü böyük bir nemətdir. Namazın bu qədər təsiri var insanda. İnsanı bu formada tərbiyə eləyir. Deməli namaz özü böyük bir nemətdir Allah tərəfindən insan üçün. Minnətc qoyulur. Minnətc qoyulur insana. İmamə Səccadə Əleyhissalamdan belə bir hədis varımızdır. Buyurur və minəzəminəm əleynə cərayanu zikrika əla əlsətnə və iznukə lənə bi duaika və tənzihi ka və təsbihik. İmam Səccadə Əleyhissalam buyurur, ən böyük nemətlərindən yiritə bizə e, budur ki sənin zikrin bizim dilimizdə cərəyan edir. Bizim dilimiz ya həmişə səni yad edir. Sən həmişə bizim dilimizdəsən. Və izin veribsən bizə ki, sənə dua edək. Bizə bu şərait yaradıbsan ki bizə icazə veribsən sənə dua edək. Əllərimizi qaldırıq sənindəcə dua. Səninlə razu niyaz edək, münacat edək və tənzihikə və təsbihiyk sənə həmd sənə diyəy sənə təsbih diyəy sən bu icazəni bizə verməsən bu özü böyük bir nemətdir hər bir şəxsə qismət olmaz bəli allah lütf etdiyi bəndələrinə namaz qılmağı qismət eləyir hamını dəvət edir namaz qılmağa amma gərək bəzi ləyaqət olan insanda namaz qıl. Bəli düzdür. Bu özü bir böyük bir nemətdir. O da gərək namaz qılmağımızın qadrını bilək. Namazımıza cərayə əhəmiyyət verək. Çünki böyük nimətlərdən biridir. Allah bizə çox nimətlər verib. Su niməti verib. Ki əvəz olunmaz bir nimətdir. Onun əvəz edicisi yoxdur. Bəli, düz. Amma biz nimət içində qərq oluruq, unuturuq nimətin böyüklüyünü, dəyərini. O da biz namaz qılırıq, Allaha şükür. Allah bizə namaz qılmağa nimətini ata edib. Amma gərək namaz qılmağımızın qadrini bilək tamamızımıza daha da əhmiyyət verək. Cəbrayil müəllim, verlişimizə gəldiyiniz üçün sizə təşəkkür edirik. Hörmətli tamaşaçılar, bununla da verlişimiz başa çatır. Assalamu alaykum və rahmetullah və